Həşin öncə əziz müsəlmanlar, Allah Subhanahu va taaladan qorxmağı özüməvəssə tövsiyə edirəm. Çünki Allahdan qorxmağı tövsiy etmək nəbilərin, rəsuluların, salihlərin bir gövbünə öz gövmini etdiyi ən gözəl nəsiyyətdir. Və həmçinin də Allah Subhanahu va taalanın nemətlərini xatırlayıb şükr etməlik, çünki hər bir insanın üzərində Allah Subhanahu Taala ne'mətləri saysız və hesabsızdır. Allah Subhanahu Taala Qur'an-Kərimdə buyurur: "Və entə uddu ni'məti Allahi la tuhsuha." Əgər Allah Subhanahu Taala'nın ne'mətlərini cəm etməyə çalışsanız, onları bir yerə cəm edə bilmərsiz. Möhtərm müsəlmanlar, nədənizə çatdıraq ki, qarşıdan yeni il bayramı gəlir, daha doğrusu Nəssanilərin milad bayramı gəlir və hər il olduğu kimi yenə bu ildə bu mövzu təşərrühağa məcbur qalır. Və inşallah ki Allah nə izni ilə bu barədə e, varid olan hədislərdən, sahabelərin sözlərindən və alimlərin dediklərindən inşallah bacaran qədər e, gətirməyə çalışacağıq. Və mövzumuzun adı belədir ki, yeni il şənliyini keçirmək olar mı? Təbii ki, bilməyimiz vacib olan əsas məsələ odur ki, bizim dinimiz şamil, kamil dindir. Allah Resulü sallallahu alayhi və sallam dünyasını dəyişəndən sonra Məddinə Yahudiləri Məslimonlara dedilər ki, sizdə bir gün vardır ki, o gün bizdə olsaydı, biz həmin günü bayram edərdik. Sahabələr soruşdu ki, o hansı gündür? Yahudilər dedilər ki, "Əl-yevm akmaltu lakum dinakum ayəsi nazil olan gün." Niyə görə bilirsinizmi? Çünki bu ayənin bərabəri nə Tauratda, nə də İncildə yoxdur. Taurat və İncil təhrif olunmuş səmavi kitablar olmağına baxmayaraq, həmin kitablarda Qurana muvafiq kəlamlar var. Bəzi əmrlər və qadağalar var ki, muvafiqdir. Yalnız bu ayənin bərabəri yoxdur. Çünki o dinlər tahrif olunub. Həmçinin o dinlər öz qövmlərinə xüsusi olaraq göndərilmişdir. Yalnız sonuncu din olan İslam dini bütün alemlərə, cinlərə və insanlara göndərilib. Bunu əsasən də Allah Taala bu dini qiyamətə qədər qoruduğunu Quranda bildirmişdir. Biz bu zikri nazil etdik, biz də onu qoruyacağıq. Məs elə Yahudiləri də düşündürən bu ayənin nəticəsi idi. Əziz müsəlmanlar, Baxın bu məsələni biz tam əsaslı şəkildə dərk etməliyik ki və bunun qədrini bilməliyik ki bizim dinimiz tam kamil şamil dindir. Allah Subhanahu taala bir bəşər övladına doğulandan ölənə qədər ona bu müvəqqəti həyatda nə lazımdırsa hamısını kamil formada ona bu din vasitəsilə çatdırıb. Allah Taala Quranda buyurur: Fəssəl əhlə zikr in kuntum la lə ta'lamun bil limadinis halda el məhləndən soruşun. Əziz müsəlmanlar, sadəcə bizim üzərimizə düşən vəzifə nəyi bilmiriksə, onu el məhləndən soruşmaqımızdır ki, dinimizi, əməlimizi, imanımızı qoruyaq. Möhtərməz müsəlmanlar, ilk olaraq onu qeyd edək ki, bu məsələ çox müsəlmanların zəif yeridir. Həmçinin ad günü məsələsini də bu silsiləyə aid etmək olar. Bu zəifliyin başlı səbəbi isə təbii ki, müsəlmanın öz dinindən xəbər olmamasıdır və ya həmin müsəlmanda dinin dəyər qiyməti olmamasıdır. Buna görə də demək olar ki, bu məsələlər hər il təkrarlanmasına baxmayaraq bir çox müsəlmanlar hələ də bu əməllərindən əl çəkmirlər. Bunun üçün gərək hər bir müsəlman sayılan şəxs öz dinini öyrənsin, dininin qədir-qiymətini öyrətsin və dinini qorusun. Dinini öyrənib ona əməl etməyən müsəlman təbii ki, dininin qədir-qiymətini də bilməz. Qədir-qiymətini bilməyən insan isə onu qoruya bilməz. Bu bütün məsələlərdə belədir. Misal üçün elə götürək ailə məsələlərində. Ailəsinin haqqını, qədir-qiymətini bilməyən onu qoruya bilməz. Haqqları bilib əməl etməyən onu qoruya bilməz. Kəri haqqı bilib əmel edəsən, gadir qiymətini biləsən ki, onu da qoruya biləsən. Möhtərəm müsəlmanlar, yenil şənliyinə gəlincə, təbii ki, bir mənalı olaraq bunu keçirtmək, bayram münasibətilə hədiyyələşmək, şənliklər çetirmək olmaz. Delə dəlillərə gəlincə isə bu barədə alimlərin sözlərini, sahabelərdən gələn əsərləri zikridik. 1. Kafirllərə bənzəmək haramdır. Allah Resulü sallallahu aleyhi ve sellem belə demişdir. Kim özünü bir qöyümə oxşadarsa, o da onlardan olar. Hədisi Abu Davud rivayet etmiş və İbn Baz rahməhullah sahi hesab etmişdir. Şeyx İsam İbn Teymiyyə rahməhullah demişdir. Kafirlərin bayramlarında onlara muvafiq olmaq olmaz. Bu iki dəlil ilə isbatlanır. Bu iki dəlillə isbatlanır. Ümumi dəlil və xüsusi dəlil. Ümumi dəlil bu əməl kitab əhline muvafiqdir və bizim dinimizdən deyil, həmçinin saləflərin də adətindən deyil. Belə olduğu halda onlara muvafiq olmağın fəsadı vardır. Onun tərkində isə onlara mühaliflik etməklə məsləhət vardır. Çünki onlara mühalif olmağın bizə məsləhəti vardır. Allah Rəsulullah sallallahu əleyhi və səlləm dediyi kimi müşriklərə mühalif olun. Onların bayramları da onların əməllərinin cinsindəndir və ya onların batil dinlərinin şüarlarındandır. Xüsusi dəlil Ənəs ibn Məlik rəziyallahu anhu rəvayət edir ki, Allah rəsululu sallallahu alayhi və sallam Mədinəyə gələndə Mədinə əhli xüsusi 2 gün var idi ki, həmin həmin günlərdə oynayıb əylənirdilər. Allah rəsululu sallallahu alayhi və sallam soruşdu ki, bu hansı 2 gündür? Dedilər ki, biz cahiliyyə dövründə bu iki gündə oynayıb əylənirdik. Allah Rəsululu sallallahu əleyhi və səlləm dedi ki, artıq Allah bu iki günü onlardan daha xeyirli günlərlə əvəz etdi. Qurban bayramı, Ramazan bayramı. Allah Rəsululu onların adət etdiyi günlərdə əyləmə icazə vermədi. Əksinə bildirdi ki, Allah onlardan daha xeyrilisi ilə əvəz etmişdir. Bir şey əvəz olunubsa, əvəz olunmuşun tərkib vacib olur. Çünki əvəz edən və əvəz olunan bir yerdə cəm olmur. İbn Teymiyyə rəhməhullah bunu İqtida sırət-i mustəqim kitabında 1-ci cilt 222-ci səhifədə qeyd etmişdir. 2-ci dəlilə gəlincə, böyük günahlar yeni ildən daha yüngüldür. İbn, İbn al-Qayyim rəhməhullah demişdir: Bir müsəlmanın böyük günahlar etməsi daha yüngüldür, nəinki nasrani olan bir kəsi yeni il münasibəti təbrik etmək. İbnul Qayyim bunu El-Furusiya kitabının 275-ci səhifəsində zikr etmişdir. Əziz müsəlmanlar, diqqət yetirin ki, burada yeni ili qeyd etməyi demir, təbrik etməyi deyir. İndi baxın, görün ki, təbrik etmək bu qədər şiddətli bir əməldirsə, Güründə onu qeyd etmək nəyə bərabərdir? Çünki böyük günahları edən müsəlman onun günah olduğunu bilir və tövbə edir. Amma Yeni İli müzərrəq bayram kimi düşünür. Am əslində isə təbrik edən müsəlman onların dinlərindən razı olaraq onları bayram münasibəti ilə təbrik etmiş olur. Allah Subhanahu taala Quranda buyurur: "Yahudi və Nasranilər səndən razıq olmazlar, hətta sən onların dinlərinə tabe olmayana qədər." Əlbəqərə surəsi 120-ci ayə. 3-cü dəlil. Yeni ildə təbrikləşmək, hədiyyələşmək haramdır. Muhammed ibn Sal el-Useymin rahməhullah belə demişdir. Həmçinin müsəlmana haramdır ki, bu bayram münasibəti ilə şənliklər düzəldib özünü kafirlərə bənzətsin. Həmçinin hədiyyələşmək, şirniyyatlar paylamaq, yeməklər bişirmək, bayram günlərini tətil etmək də haramdır. Çünki Allah Rəsululu sallallahu alayhi və sallam demişdir ki, kim özünü bir qoymaq xadarsa, o da onlardan olar. Riyadu Salihin kitabının şərhi, 3-cü dil, 232-ci səhifə. Qid edin ki, diqqətli olun ki, burada bayram günlərini tətil etmək məsələsi sənin özünə qayıdır. Əgər işin Sahibisən olarsansə, o zaman bayram günləri tətil etmə. Amma sən özün işçisənsə, işin sahibi bayram günlərini tətil edirsə və sənə deyirsə işə gəlmə, o zaman sən işə gəlmirsən. Məsəl üçün dövlət işi və ya hər hansı bir sahibkarın yanında işləmək. Əgər iş sahibləri tətil edirləsə, o zaman sən sən də işə gəlmirsən. 4-cü. Dəlil 4-cü dəlil Təbrik edən Allahın nifrətinə məruz qalır. Yəni yeni il münasibəti ilə təbrik edən insan Allahın nifrətinə məruz qalır. İbnul Qayyim rahməhullah demişdir. Küfrə məxsus olan hər hansı bir şağları təbrik etmək alimlərin ittifaqı ilə haramdır. Məsəl üçün onların bayramlarını və ya oruclarını təbrik edərək demək ki Bayram sene mübarək olsun və ya bu bayram münasibətilə təbrik edirəm və s. kimi bunu deyən insan küfrdən salamat olsa da dediyi haramlardan sayılır. Bu sanki xaçsa səyidə edəni təbrik etmək mənzilindədir. Hətta bu Allahın yanında daha böyük günahlardandır. Bunun nifrəti içki içəni, adam öldürəni, zina edəni təbrik edənin nifrətindən daha böyükdür. Bu hal o insanlarda daha çox baş verir ki, o insanlarda dinin heç bir qədir-qiyməti yoxdur. O elədir əməlin murdar əməl olduğunu bilmir. Kim hansısa bir bəndəni günahlarına görə, bidətinə görə, küfrünə görə təbrik edirsə, artıq Allahın nifrətinə və qəzabına məruz qalmışdır. İmnalqaym, Əhkamü Əhluz-Zimma, 180-ci səhifə. Baxın görün əziz müsəlmanlar, İbn Gaym Rahmalı'nın dediyində haqq ondadır ki, yəni bu bayramı keçirdən insan, bu bayram münasibəti ilə Nasranini və digər kafiri təbrik edən insan Allahın nifrətinə məruz qalmış olur. Çünki onun elədiyi əməldən Allah Subhanahu tala razı deyildir. 5-ci dəlil. Kafirlərin yoluna dəvət etmək. Şeyxülislam İbn Ət-Teymiyyə Rahmalı demişdir. Bəzi bayramlarında onlara bənzəmək Onların batil üzərində qalmaqları sevincini qəlblərinə daxil etməyi vacib edir. Bu əməl zəif insanları onların yoluna tabe olması fürsətini əmələ gətirir və onları tamahlandırır ki, onların yoluna tabe olsunlar. İbn Teymiyə, İqtida Sıratul Müstaqim, 1-ci cild, 205-ci səhifə. Möhtərm müsəlmanlar, diqqət yetirin ki, Yeni il kimi kafillərin bayramlarını müsəlmanın qeyd etməsi çox təhlükəli hesab olunur. Çünki zəyif müsəlman elə zənn edir ki, bu daha doğrudur. Sonradan özü hiss eləmədən onların yoluna tabe olur. Beləliklə də sən yeni il keçirməklə yanaşı, həmçində başqalarını da onların dinə dəvət etmiş olursan. Məsəl üçün Sovet dövründə bu bayramlar o qədər sıx-sıx keçilirdi ki, Sanki hər bir müsəlman qadın, yəni e, nəsanlər hak olduqlarını bilirlər. Və bu baxımdan da onlar dinlənə uzaq olduqları üçün də o Sovet dövrlərində müsəlman qadınlar nəsanlərə, yahudilərə ailə qururdular. Niyə görə bax bu cür bayramların qarşılıq keçirilməsi, yəni o qədər bizim canımıza, qanımıza qarışmışdı ki, artıq Haq ilə batil bir-birinə qarışmış və müsəlman qadınlar da onların haqq olduğunu bilib, hətta onlarla belə ailə də qururdular. 6-cı dəlil. Kafirlərin bayramlarından çəkinin. Ömər bin Əl-Xəttab radiyallahu anhu demişdir. Bayram günlərində onların kilsələrinə daxil olmayın. Həqiqətən o zaman onlara qəzab nazil olur. Allahın düşmənlərindən bayramlarında çəkinin. Bunu İmam Buhari rəhməlla Tarixul Kebir kitabında zikr etmişdir. Ömər rədiyallahu səhəbə ona dəlalət eləyir ki, yəni kafirlərin bayramlarında onların kilsələrinə, evlərinə daxil olmaq olmaz. Çünki bu zaman onların üzərinə Allahın qəzabı nazil olur. Çünki onlar küfr üzərində olmaqlarına baxmayaraq Bayram günlərində öz küfürlərinə sevinib əylənmələri Allahın qəzabının, qəzəbinin, Allahın qəzəbinin nazil olmasına səbəbdir. 7-ci dəlil. Kafirlərin bayramlarında onlara yardım etməyin. İbn Baz rəhməlladan soruşdular. Sual. Bəzi müsəlmanlar nasxranelərin bayramlarının keçilməsində onlara yardım edirlər. Onlara nəsiyyətiniz nədir? Cavab Müslüman kişi və ya qadına icazəli deyil ki, Yahudi və Nasranlar və ya başqa kafirlərlə onların bayramında iştirak etsin. Əksinə, onun tərki vacibdir. Çünki kim özünü bir qövmə oxşadarsa, o da onlardan olar. Allah Rəsululu sallallahu alayhi və sallam onlara oxşamaqdan və onların əxlaqları ilə əxlaqmaq, əxlaqlanmaqdan bizi çəkindirib. Mömin kişi və mömin qadın Üzərinə düşən odur ki, onlardan çəkinsin. Müsəllimanlara icazəli deyil ki, hər hansı bir vasitə ilə onlara yardım etsin. Çünki bu bayram onları, çünki bu bayram kəriətimizə zidddir. Çünki nasxianların bu bayramları bizim şəriətimizə zidddir, müxalifdir. Onların bayramlarında iştirak etmək və ya hər hansı bir yardım etmək İstər bir kəf olsun, istər hansı bir qabqacaq olsun, onlara yardım etmək olmaz. Çünki Allah Taala Quranda buyurur: "Bir-binizə yaxşı işlərdə yardımlaşın. Pis və düşmənçilik işlərində bir-binizə yardım etməyin." Ayə onu göstərir ki, kafirlərlə birlikdə onların bayramında iştirak etmək, pis və düşmənçilik işində yardımlaşmanın bir növüdür. Meccelətül Buhusül İslamiye 15-ci cild səhifə 285 8-ci dəlil Əziz müsəlmanlar bilməyimiz vacib olan məsələlərdən biri də budur ki, şənliyi keçirdən müsəlman ailəbaşçısı öz ailəsinə, uşaqlarına öz dininə xəyanət etmiş sayılır. Çünki haqqı gizlədir. Və ailəbaşçısı əgər İslamın haqq olduğunu bilib və İslamda nəyin batıl olduğunu bilib və sonra da batil əməlləri öz ailəsində icra edirsə, təbii ki, bunlardan biri də Nasranların milad bayramının ayinini keçirməsidir ki, yəni bir müsəlman baş evində bunu keçirirsə, o öz ailəsinə, uşaqlarına, öz dininə xəyanət etmiş sayılır ki, bu da çox təhlükəli bir məsələdir. Əziz müsəlmanlar. Təbii ki, bu yeni il şənliyində bir çox müxaliflər vardır. Yəni şəriətdə çoxlu müxaliflik var. Və onlardan sadəcə bir neçəsini zikr eləyək. Ən çox insanların bildiyi məsələləri. Birinci müxaliflik odur ki, şam ağacının ətrafında dolanmaq. Bu əməl bütpərəslərin adətlərindəndir, əməllərindəndir. İkinci Şaхта baba simvolu, arzular gerçəkləşdirmək eytiqadıdır. Bu əməl insanları təmiz və saf eytiqaddan uzaqlaşdırır. Bu cür tərbiyə alan müsəlman övlad isə böyüyəndə ateist və ya deist eytiqadlandə olurlar. Nəsiz baxın görün ki bu gün Azərbaycanda bu cür gənclərin, yəni deist və ya ateist fikində olmaqların başlığı səbəbi nədir? Bax bu cür batil bayramların keçirilməsi. Yəni onlar Elə bir forma yaradılar ki, yəni sanki Şaxta babanı gözləyirlər. Şaxta baba arzular yerinə yetirir, arzular gerçəkləşdirir və bu da müsəlmanları saf ictiqaddan, yəni təvhid əqidəsindən uzaqlaşdırır. 3-cü Bu bayram günlərində şəriətə müxalif olan şənliklər vardır. Yəni bu şənliklər ki, keçirlər Onlar birbaşa açıq aşkar İslam dininin şəriətdən mukhalif olan şənliklərdir. 4-cü Qadın və kişi naməhrəm naməhrəm bir-birinə qarışmaqları. Məhrəmin, naməhrəmin bir-birinə qarşılıqları. Oynamaq, əylənmək və s. yarə. Yəni halal harama qarışıb məhrəm naməhrəmə qarışır. Bunun yoldaşı onun əri ilə, onun əri bunun yoldaşına oynayır və xvəsayə. Yəni demonologiya bütün məhrəm, naməhrəm hamısı bir-birinə qarışır. 5-ci haramlarla dolu olan bir yemək, daha doğrusu ən şəli yemək süb məclisləri. Yəni son üstündə içki, donuz əti və digər haram yeməklər və ətrafına dolaşan, yığışan insanlar isə ən şəli məclisin ətrafına yığılmış sayılırlar. 6-cı şənliklərdə dinə müxalif olan kəlamlar, danışıqlar. Məsəl üçün əlində içki qaldıraraq toslar deyilməsi, Allahdan danışmaları, bununla da yanaşı özlərini düz yolda hesab etmələri. Hətta bəziləri əlində içki, şarab lənətləmiş bir əməli əlində tutur və dua edir, deyir ki, ən pis günümüzdür belə olsun. Yəni bundan şər, bundan pis Məclis hansı məclis ola bilər ki, insan əlində içki tutur və ən pis günü də elə bucür lənətəmiş gün kimi istəyir. 7-ci süfrəyə qoyulan hinduşqa, quz və ya ördək, balıq bucür e, deməli yemək növləri qoymaqlarla onlar batil etiqadlar edirlər. Çünki bu yeni il şənliklərində, məclislərində, süfrələrində məs e, bucür batil etiqadlar daşıyırlar ki, Süfədə hökmən bütöv yahindişqə olmalıdı, ya ördək olmalıdı, ya, ya qaz olmalıdı, ya balıq olmalıdı. Yəni batil inanclar. Ya e, yəni bu cür təşkil olmasının səbəbin də elə düşünülür ki, yəni belə olmasa gələlər onların süfrləri e, naqis olacaq, acını öləcəklər və s. Yəni bu e, simvollarda təbii ki təvhid əqdəsinə müxalifdir. 8-ci. Balaca uşaqları bu cür munkar və pis əməllər üzərində tərbiyə etmələri. Bəli. O müsəlman ailə başçıları ki, uşaqlarını bu cür pis və munkar əməllər üzərində tə tərbiyə edirlər, təbii ki, bu cür uşaqlar böyüyəndə də qeyd etdiyimiz kimi ateist, vətə değis və ya digər e, dinlərin arxasını getmiş olurlar. Sonda əziz müsəlmanlar, unutmayaq ki, 44 günlük Qaraqök döyüşlərində şəhid olan müsəlmanlar qanlarını bu bu misalman torpaqları üçün axıdan insanlar açıq-aşkar nasanlılarla döyüşdülər. Amma siz onların bayramını kəsirsiniz. Şəlin hamlıqla bu bayrama yox deyək. Həm Allah həm də Allahın haqq yolunda olan bəndələri bizdən razı qalsın. Sözümü Ömər radiyallahu anhun sözü ilə bitirmək istəyirəm. Ömər radiyallahu anhu demişdir ki, Nəhnu qoumun azzana Allah bil-islam. Fə ləmmə bətəqəynə l-izzəti bəğayrəl-islam əzəllənəllah. Ömər adla demişdir ki: Biz elə bir qömüki ki, Allah Subhanahu taala bizi İslamla izlətəndirib. Nə zaman biz izzəti İslamdan başqa bir şeydə axtarırıqsa, Allah Subhanahu taala bizi zəllədək. Elə isə əziz müsəlmanlar, gəl öz dinimizlə izzətlənək, öz dinimizi öz dini bayramlarımızı uca tutaq və kafillərin, yahudilərin, nasranların bayramına yox deyək. Allah Subhanahu taala bizə eşib faydanlardan eləsin. Vəsalillahu ala Muhammad və ala alihi və sahbihi əcmeyn.